Katarakta, yani mirvari suyu, bu billurun bulanmasıdır. Billur gözdə günəş şüalarını toplayır və torluq şüanın üzərinə düşməsini təmin edir. Kataraktanın simptomları bu uzağa görmənin pisləşməsi, gözün önündə yavaş-yavaş dumanın əmələ gəlməsi, yaxına görmənin pisləşməsi kimi simptomları göstərmək olar. Kataraktanın müxtəlif növləri var və yəni bu qocalıq kataraktası və yaxud zədədən sonra yaranan travmatik kataraktları göstərmək olar. Hal-hazırda kataraktanın müayinəsində vizometriya, biomikroskopiya və ultrasəs müayinəsi, yəni BSK-dan istifadə olunur. Hal-hazırda bütün dünyada kataraktanın ən müasir cərrahi müalicəsi bu kataraktanın fokalinizasiyasıdır. Bu əməliyyat zamanı heç bir kəsişsiz, qansız, tikişsiz billur, yəni bulanmış billur götürülür və yerinə intraokular linza yerləşdirilir. Və beləliklə, əgər xəstədə göz dibi patologiyası yoxdursa və xəstə bizə işıq duyğusu ilə və yaxud əl hərəkəti ilə gəlirsə, biz bu xəstələrə 100%-ə qədər görmə verə bilirik.